Zindanda yatan dostum Əvəz Zeynallıya ikinci məktub. Deyli, sənin dost dediğin alçaq gədələr, qazır ayağını yatası deyli. Hərəsi bir süddən mayalanıbdır, hamısı bir camışın potası deyli. Getmədin hamının getdiyi yolu, toplaya sərvəti, yığıydın pulu. Bir məsum ananın gözləri dolu, əli haq divana çatası deyli. Sən yaxşı bilirsən necə tuturlar, nə qanun, nə qayda gücə tuturlar. Hakim çağırırlar, gecə tuturlar, mollanın fitvası, patası deyli. Belə hökm eləyir sultanın özü, göndərin xəbəri, çatdırın sözü. Sinəni yandıran zindanın közü, çəkdiyin əbdarın xatası döymü. Qaniçən cəllatlar verib ələlə, ay dəmir salıbları elə vəlvələ. Şeyhdar fəttahlar qursa da kələ, bu qan nə haqqandı, batası döydü.